Uşaqlar. Uşaqlar. Ranar. Come on. Uşaqlar. O qorxu içində yavaş-yavaş addımlarla daxil oldu otağa. Əlində fənər var idi. Sizə nə olub? Otaqda isə 3 nəfər. Uşaqlar, neynirsiniz burada? Kitab oxuyurdu. Ranar. Neynəcəyik? Qorxsun da. Kitab oxuyuruq, görmürsən? Natiq Rəsulzadənin Qatillər əsərini oxuyurduq. Elə maraqlıdır ki. Kino da eləmir. Baxın, nədir ki bu belə elə maraqla oxuyurduz, qorxdum e? Olar mən də baxım, oxuyum bu nədir belə? Hə, olar. Dördüncüsü yaxınlaşdı kitaba. Arxada olan 3 nəfər bıçaqları çıxartdılar. Nə qorxuludur. Bıçağı çıxarıb dördüncünü... Hazırsınız? Onda getdik. Axşamınız xeyir, xanımlar və cənablar. Xeyirli xəbər ümidi ilə sizi 5-ci elementə dəvət edirik. Bugünkü qonağımızdan gündəmi xəbər alacaq. Bugün necə yaşayaq ki, sabahımızın xeyrinə yazılsın? Bunu isə qonağımızdan soruşacaq. Odur ki, yaxın əyləşin 5-ci element efirdədir. Qonağımız yoldadır, aparıcılarımız isə təşvişdə. Həmişə olduğu kimi qonaqpərəstliklərini 5-ci elementçilər sid gürəkdən nümayiş edirlər. Kamilədən gül dəstəsi bəzədi qrim otağını. Hüsniyə qonağın fotosunu qoydu göz önünə. Malik çay dəstgahını əsirgəmədi. Ranar isə yazı pozu əhlinə xas olan elementləri masaya düzdü. Gözləmə zamanını qısaltmaq üçün özü də o kitablardan yararlanmaq fikrinə gəldi. Doğrudan da kitabın özünə məxsus bir sehri var. Maraq doğurdusa, zamanın keçdiyini hiss eləmirsən. Budur, vaxt tamamına yetdi. Qonağımız da gəlib çıxdı. O da sözün sehrinə düşən biridir. Kitab gördükdə vərəkləməyə bilməz. Oxuduqlarından, bildiklərindən, yazdıqlarından bizimlə paylaşmağa hazırdır. Ona görə də tələsərək studiyamıza üst tutdu. Xanımlar və cənablar, qarşılayın. Xalq yazıçısı Natiq Rəsulzadə. Gəlmisiniz Natiq müəllim. Sağ olun Natiq müəllim. Salam. Keşməkeşli də olsa bizim görüşümüz həyata keçdi. Düz tamaşaçılar bilmirlər söhbət nədən gedir, amma bu barədə bir qədər sonra. Yaxşısınızmı? Əsas odur ki, Allah 3 dəfədən deyib. Hə, o tamamilə razıyam. Hələ 3 dəfə də oldu. Hə. İlk qonaqsız ki, 5-ci elementin Allahın deyəninə riayət elədik. Bu da ən əsas odur. Ən əsas məsələ həqiqətən də odur. Malik, səndə bu gün hazırlıq var mı? Bəli, ənənəvi olaraq Wikipediyam var. Yəni, Natiq müəllim haqqında məlumatı toplamışam internetdən. Yaxşı məlumatdır. Əla, çoxdur. Maşallah, məlumat çoxdur, amma bizim bir dəqiqə vaxtımız var. PR agentliyimiz yaxşı işləyir. Bir dəqiqə ərzində mən bu məlumatı çatdırmalıyam. Gedək. Natiq Rəsuloğlu Rəsulzadə, Azərbaycan yazıçısı, 1999-cu ildən Azərbaycan əməkdar incəsənət xadimi, 2009-cu ildən Şöhrət Ordeni laureatı, Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü.
Natiq Rəsulzadə 5 iyun 49-cu ildə Bakıda anadan olub, 1975-ci ildə Moskvada Qorki adına Ədəbiyyat İnstitutunu bitirib. 1979-cu ildən Azərbaycan Yazıçılar Birliyinin Kinematografiyalar İttifaqı və Teatr Xadimləri İttifaqının üzvüdür. 40 ilə yaxındır ki, əsərləri bir çox dillərdə və dünyanın adlı-sanlı ölkələrində çap olunur. Azərbaycanda, ABŞ-da, Rusiyada, Macaristanda, Yugoslaviyada, Polşada və başqa yerlərdə 40-dan artıq kitabı işıq üzü görüb. Əsərləri bir çox nüfuzlu milli və beynəlxalq ədəbi mükafatlara layiq görülüb. 1984-cü ildə Ostrovski adına Ümumi İttifaq mükafatına layiq görülüb. Bax, bu qədər, stop dedilər. Bir dəqiqə, dedin ki, daha çoxdur. Rejissor dedi, bir dəqiqə. Bir dəqiqəmiz bitdi, amma məlumat hələ çoxdur. Əsas odur ki, yəni dediklərim hamısı düzdür, yoxsa yox. Hərdən olur ki, Wikipediyada nə səhv məlumat gəlir və qonaq deyir ki, yox, belə bir şey yoxdur əslində. Yox, düzgündür, məlumat düzgündür, amma üstündən bir xeyli vaxt keçib və indi onu bəlkə vurğulamaq da ehtiyac yoxdur, amma 40 kitab yox, 50-dən çox kitabım var. 50-dən çox. Deməli, orada əsas bir çox mükafatlar almışam Azərbaycanda, xaricdə, ədəbiyyat üzrə. Amma ən, deməli, ən vacib mənim üçün, mən nominant olmuşam, Amerikada elə mükafat var, Hugo. Deməli, onun... Onu verirlər ilin ən yaxşı fantastik hekayəyə görə. Mən o mükafatın nominantı olmuşam. Bu olub, deməli, 2000-ci ildə, 18 il əvvəl. Bilirsiniz, indi iş əlbəttə mükafatda deyil. O da çox gözəl bir andı, mükafatlar almaq, insan sevinir. Sözsüz, yəni bir motivasiya verir. Amma yazıçı üçün, stimul verir şübhəsiz. Amma yazıçı üçün, bilirsiniz, mən indi bəlkə Amerika kəşf eləmirəm. Yazıçı üçün doğrudan da o oxucunun məhəbbəti, oxucunun onun əsərlərinə marağı, oxucu onun kitablarını almağı. Bunlar hamısı yazıçı üçün mükafatdır. Söylədiniz ki, oxucular nə qədər çox olarsa, sizin üçün bu mükafatdır. Məsəl üçün, informasiya portalları baxış sayına görə ölçülür. İndi televiziyanın öz reyting cədvəli var. Yazıçılar öz reyting cədvəlini necə müəyyən edir? Nə qədər çox kitab satılarsa, yoxsa necə? Bax, Moskvada, deyim sizə, nəhəng elektron kitabların mağazası var. Litres.ru Deməli, o Litres-də mənim, yalan olmasın, oradasa 40-a yaxın proyektlərim var. Və onlar mənə məlumat verirlər ki, filan kitab, filan əsər 15 min dəfə oxunub, orada öz də pullu ödənişlidir. Onlar da qazanır, müəllifə də bir hissəsini verirlər, müqavilə ilə təbii ki. O ki, qaldı fiziki kitaba, kağız üzərində o, üz qabığı olan kitaba, onun sayı var. Təəssüflər olsun ki, əlbəttə Bakıda, Azərbaycanda indi onun sayı 30-40 ilə nisbətən 1-ə 100 düşüb. Mənim Bakıda, hələ burada Bakıda kitablarım Sovet dövründə 30-40 min sayına çıxırdı. İndi kitablar tək mənim yox, nəsirdən deyirəm, 500 nüsxə, ən çox 1000 nüsxə elə saydı, elə tirajdı. Bu elektron kitabların olduğuna görə baş verir, yoxsa oxucu sayı azalır? Təbii, elektron kitabların olduğuna görə, internet olduğuna görə, çünki 50-30 il əvvəl, belə deyək də, kitabdan başqa əyləncə yoxdur. Hamı, sizin əlbəttə elə yadınızda olmaz, cavansız. Amma Bakıda, əlaxsus Moskvada, mən Moskvada oxumuşam və çox görəm, metroda, nəqliyyatda, olsun avtobus başqa. Hamı 90% sərnişinlər kitab oxuyurdular, jurnal oxuyurdular, qəzet oxuyurdular. Bakıda da elə idi. Başqa bir əyləncə yox idi. Hamı... İnformasiya axımı çox azdır. İki variant vardı. Ya Hind filminə baxmaq ki, teatrda və yaxud da kitab oxumaq. Bəli, Hind filmləri də, düzdürsünüz, Hind filmləri də onda çox zəifdir. Hindi orada dirçəliş, söz-sözü çəkir. Hind filmləri, İran filmləri, o zaman İran filmləri çox zəif. Hətta deyirlər, filmlər, yaxşı filmlər var, ortabaq filmlər var, bir də İran filmləri var. Yəni, hətta. Elə. Amma indi görürsünüz, İranda, kinoda necə dirçəliş. Deməli, orada Oscar alırlar.
rejissorlar və s. Bax, belədir vəziyyət. Yəni, heç kimi qınamaq olmaz ki, sən niyə kitab oxumursan? İndiki zamanda. Amma mən dəfələrlə demişəm, indi də təkrar edirəm, əlaqsız üzümü tuturam gənclərə, cavanlara və deyirəm, harada oxuyursunuz, oxuyun. Olsun internetdə, olsun hansı bir saytlarda, olsun fiziki kitab, kağız üzərində olan kitab. Amma oxuyun. İnternet bizim ağlımıza, zəkamıza məlumat verir də, informasiya verir. Düzdür. Amma bədii ədəbiyyat bizim ürəyimizə, bizim ruhumuza, bizim qəlbimizə informasiya verir. Onu da qidalanmaq lazımdır. Tək beyni yox. Bu paralel olanda cəmiyyətdə harmonik bir insan yaranır. Harmonik bir şəxsiyyət yaranır. O da cəmiyyət üçün çox vacibdir. Nə qədər çox elə şəxsiyyətlər cəmiyyətdə oldu, cəmiyyət çox uca olur. Mən çox istərdim bizim gənclər kitaba qayıtsınlar. Bir balaca tərpəniş... Sanki var, var tərpəniş. Gənclər tərpəniş çox uyurlar. Düzdür, düzdür. Amma mən istəyən qədər yoxdur. Tək mən yox, yazıçılar istəyən qədər, istəyən yoxdur. Qədər yoxdur. Naşirlər istəyən qədər yoxdur. Mən sizə deyim, bir yenə olar bir 30 il, 40 il... Qoxuzmuram sizi. 30 il, 40 il deyəndə siz hərdən... 30 il, 40 il, bir göz qırpınırız. Bu nədən daha... Biz yaşlı deyək, siz qorxarsınız. Yox, 30 il... Məncə, siz bizim haqqımızda çox yaxşı fikirdəsiniz. Əlbəttə, siz cavansınız. Cavanlardan ancaq yaxşı fikirləşmək lazımdır. Deməli, o zaman mən gedirdim tez-tez Moskvaya, indi də gəyirəm. Onlarda da çox acınacaqlı bir vəziyyətdir. Çünki kitab bıraxırdılar, öz hesablarına bıraxırdılar. Hətta çox görkəmli, tanınmış yazıçılar, şairlər kitab alınmırdı. Təxminən 2 il, 3 il ondan sonra mən bir də getdim Moskvaya. Tam vəziyyət değişmişdi. Niyə? Çünki onlarda, əmin mən dediyim mütəxəssislər yarandı, onlar bazarı öyrəndilər və bildilər ki, bax, flankəs müəllifin kitabları, misal üçün, Moskvanın bu rayonunda yaxşı gedir. Flankəsin Moskvanın mərkəzində yaxşı gedir. Flankəsin Moskvada yox, Peterburqda yaxşı gedir. Və o ilə başladılar. Bu, bilirsiniz, elmdir. Bunu elə-belə bizdə hindiyəcən, bu dəqiqəyəcən anarxiyadır. O istiqamətdə heç kim düşünmür, heç kim oyuna məşğul olmur. Mən bəyəndiyim bir məqam oldu. Adətən yazan insanlar, yəni ki, yazan insanlar, o kitab oxuyan insanlardır. Bir çoxları həmişə giləylənir ki, elektron kitablar, əsl o kağız kitabların bugün yerini tutublar və bu haldan çox giləylənirlər. Mən bugün, misal üçün, Natiq müəllimdən onu giley kimi eşitmədim. Əksinə, normal bunu qəbul edir. Öz kitabları da elektron vasitəsilə, elektron formada çox satılır və bunu norma kimi qəbul edir. Mən buna çox şadam. Misal üçün, mən şəxsən özüm, çünki mən elektron kitablar oxuyuram. Ümumiyyətlə, Avropalılar sizi Qafqazın Kafkası hesab edirlər. Sevimli Çingiz müəllim Abdullayev sizə söyləyib ki, siz Gabriel Garcia Marquez'in ənənələrinin sanki bir davamçısısınız. Bəs özünüz nə deyirsiniz? Özüm deyirəm, mən Natiq Rəsulzadəyəm. Bilirsiniz o Kafka nədən getdi? Əvvələ, deməli, mən Macaristanda dalbadal bir neçə kitabım çıxdı. Avropanın onlarda... Deməli, Budapest şəhərində nəhəng bir nəşriyyat var. Avropada, bütün Avropada ən böyük nəşriyyatdır. Adı da elədir, Avropa nəşriyyatı. O Avropa nəşriyyatda bir neçə dənə kitabım, 2-3-4 il ərzində bir neçə kitabım çıxdı. Və sonra mən redaktor zəng elədi, o rus dilini yaxşı bilir, özü də tərcüməçidir. Dedi ki, bilirsiniz, bizim ədəbiyyat qəzetimiz var Budapestdə. Orada bir bizim tanınmış... tənqidçi sizi Kafka ilə müqayisə edir. Deyir ki, Qafqazda yeni Kafka bərpa olunub. Dedim, lap yaxşıdır. Deyir, qazeti mən sizə göndərdim. Mən vaziyyarda, haradan bilirəm. Çox çətin dildir. Çox mürəkkəb gəlir. Mən dedim, göndərirsiniz, göndərir, göndərmirsiniz, göndərmirsiniz. Sonra Rusiyanın səfiri vardı. İndi təzə gedib, Darokin. Darokin də bunu eşitdi, yaxın həmin Çingiz ona deyə, Çingiz amıydı yaxın. Darokin eşitdi və hər yerdə başladı, Natiq Rəsulzadə Qafqazın Kafkasıdır. Dedim ki, Vladimir Dmitriyeviç, mən elə onu qəti deyə bilmərəm, çünki mən bilmirəm Qafqazda necə yazıçılar, Bakıda tanıyıram, Azərbaycanda tanıyıram, onu belə qəti demək olmaz.
Amma bilirsiniz, kimlə, hansı klassiklə, əlbəttə Kafka mən çox sevirəm və çox dərin, dəhşətli yazıcıdır. O bilirsiniz, adam hərdən mətəl qalır. Bu necə 30 yaşında, 30 elə əsərlər yazır. Sonra Çingiz bir növbəti kitabıma ön söz yazdı və siz demiş ki, yazıb ki, orada deməli Natiq Rəsulzadə bizim Gabriel Garcia Marquez-idir. Nə üçün? Çünki o kitabda yenə bir neçə əsərlər absurd, sürrealist səfkisində yazılmışdı və çox bəyənmişdi. Dedi, mən elə yazacağım, mənim fikrimdir. Dedim, nə yazdı, nə yazırsan yaz. Mənim üçün çox böyük əlbəttə şərəfdir. Çünki Marquez-i mən demək olar 100 illik tənhalı, mən ola bilər ki, mən əzbərdən bilirəm onun romanını. Amma Latin Amerikada elə yazıcılar, elə səviyyəli yazıcılar çoxdur. Misal üçün, o Nobel alanda Marquez, Borges, mən hesab edirəm, ondan da dərin yazıcıdır. O hətta belə lağa qoymuşdu ki, gör kimə verirlər. Son zamanlar tamamilə razıyam ki, Nobel ümumiyyətlə, hətta sülh mükafatını elə bir insanlara verir ki, yəni sülhdən tamamilə uzaq olan. Mən təklif eləyirəm, biz hal-hazırda reklamlara ayrılaq və reklamlardan sonra 5-ci elementə həddindən artıq maraqlı qonağımızla davam edəcəyik. Reklamlar. Beşinci element efirdədir. Bugün bizim maraqlı qonağımız var, Natiq Rəsulzadə. Natiq müəllim, mənim belə bir sualım olacaq. Biraz gəlirsə çalışaram, indi onu izah edim. Dünyada belə bir tendensiya var. Kitabların PR-ı da, yəni çox güclü, hər hansı bir kitab o qədər populyarlaşır ki, süni şəkildə hər kəs onu alır, oxuyur, bestsellerə çevrilir. Və bax, bu PR deyilən bir şeydən də çox asılıdır ki, bəli, o bizim ölkədə tamamilə yoxdur. Yəni, mahnı ilə məşğul olurlar, bir film çəkirlər, onun PR-ı ilə məşğul olurlar, bir artist çıxarlar, məşğul edirlər onu, siyasətçilərin hətta bir PR kampaniyası olur ki, onlar çıxırlar, danışırlar. Hətta yazıcıların öz PR-ları da olur, amma kitabların PR-ı elə bir ki, burada yox. Hətta yazıcıların özlərini də azdır da, kimin biz bugün yerli yazıcılarda o qədər yaxşılanır. Bəzən qalmaqallar da yaradırlar. Düzdür, bu yaxşı sualdır. Mən sizə deyim, amma bir cüzi də olsa indi bir tərpəniş var, dirçəliş var. Bilirsiniz nə edirlər? Yazıçılar öz kitablarından bir parça sosial şəbəkələrdə qoyurlar ki, mən belə bir mövzuda yazmışam, bu da onun əvvəli, bu da onun ortası, bu da onun finali və oxucunu cəlb eləyirlər. O işləyir, işləyir. Amma PR-da ümumiyyətlə, əlbəttə PR lazımdır. Hər deməli, mədəni, incə sənətin növünə, artistlərə, yazıçılara PR indi elə zamandır ki, kitabları PR eləmək lazımdır. Bir iki il öncə çox məşhur kitab Boz'un 50 çalarları. Deməli, mənə yenə mənim o siz saytdan... Siz onu oxumusunuz, yoxsa baxmısınız? Yox, yox, oxumuşam. Mən onu oxudum, sonra nəsə belə həvəs gəldi, bir daha erotik povis yazdım. Erotik fobis yazdım, göndərdim həmin litresə. Onlar da mənə yazdılar ki, siz o 50 yıxdız, sürüdüz. Yəni, ondan da betər. Bilirsiniz, elə şeylər yazmaq çox asandır. Asan. Bu istiqamətdə, bu səbqidə kitablar oxunur. Deməli, gəl mən erotik bir şey yazım. O kriminal oxunur. Gəl, peşəkar yazıcı üçün bu çətin şey deyil. Bax, indi sözü ki, bu 50 dedi, o kitaba qayıdaq. Kim onu xatırlayır indi? Üstündən bir il, iki il keçib, heç kim, o boom yarandı, deməli, zirvəyə çıxdı, milyonlarla insanlar aldı, müəllif oldu milyonçu, o ilə də bitdi. Amma o, əlbəttə, Tolstoyun, Dostoyevskinin, misal üçün, Mirzə Cəlilin kitabları deyil axı, qalsın, 100 il yaşasın. İndi müəllif yalın ki, fikirləşir, ondan da bir bətər bir şey yazdım. Yazın, 10 milyon oxuyub, bunu da 50 milyon oxusun. Bu artıq bazardır. Televiziyada baş verən verilişlərin o reyting üzrə davalarına bənzədir. Biri bənziyir, pis eləyir, o birisi ondan da bətər eləyir ki, reyting alsın. O birisi onu elə də elə də uçuruma geri. Deməli, o da düzgündür. Ədəbiyyatda da düzgündür, televiziyada da düzgündür, heç yanda düzgündür. Əgər sən bu peşədə
bu peşənin bu sahibi sən, mütəxəssisən, sən gələk fikirləşəsən ki, elə şey yaradasan, o heç olmasa səndən çox yaşasın. Bizim yazıçılar, bir çox yazıçılar var ki, yaşayır, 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 kitabları ölür, ölür, ölür. O düzgündür. İndi bu vəziyyəti düzəltmək üçün vicdan lazımdır, yoxsa sistem? İstedad lazımdır. Dünyada gelirdi. O yüzden necə? Sanki bu proses artık təkcə bütün dünyanı gərgərəmiş bir şeydi de. Haradasa biraz demək olar. Uçuruma getmək sistem lazımdır yoxsa vicdan? Əvvəllə istedad lazımdır. Sonra bilirsiniz, istedad elə şeydir ki, doğrudan çox maraqlıdır. Onun tərkibində hər şey var. Vicdan da var. Onun tərkibində ölçü hissi var. Demək ki, elə bu istedadlı insanlar bütün dünyada tükənmək üzrədir. Nə pis. Vaxtı ilə bizdə Azərbaycanda, hər yerdə olduğu kimi dünyada Böyük Heydər Əliyev senzuranı ləğv elədi. Düzdür, ləğv elədi. Və mən sizə deyim, yazıçılar çox rahat nəfəs aldı ki, ah, senzur yoxdur, nə istəyirsən yazmaq olur. Amma yaşlı nəsil yazıçılar özlərini itirdi. Bilirsiniz niyə? Çünki istedadlı yazıçılar, səviyyəli yazıçılar, maraqlı yazıçılar, biz hamımız öqrəşmişdik, üstü örtülü yazaq, yəni şuuraltı. O da ancaq düşünən, başa düşən, ağıllı oxucuya ünvanlanır. Oxucunun da səviyyəsi var. Ona görə, əlbəttə... Nazım, siz üzr istəyirəm, bir dənə sualım. Siz senzuradan danışır, ona görə. Siz senzuradan dediniz, sizin Bakının məxfi, ya deyim, gizli milyonerlər haqqında kitabınız var idi. Və o Sovet dövründə çıxmış. Bəli, Sovet dövründə. Və onun orada həm erotika da vardı, kriminal da var idi. Və amma o kitab hər halda işıq üzünü gördü. Və sonra bildiyimə görə, bu kitaba görə sizin nəsə problemləriniz olub və siz hətta ölkəni dərk etmək istəyirdiniz buna görə. Var, biraz demiş. Bu haqda danışardınız. O bilirsiniz, düz deyirsiniz, o vaxt senzura vardı. O zaman senzuranı heç kim ləğv edə bilməzdi. Çünki hər şey Moskvadan gəlirdi, Sovet dövrü idi. Amma sizə deyim, o kitab möcüzə nəticəsində çıxdı. Çıxan kimi hələ bir bomba partladı. Və hindiyəcən, üstündən ardası 40 il, 40 ilə yaxın keçib, o kitabı oxuyurlar. Çünki mən hərdən o Bakının mərkəzində, o bizim əsas küçəmizdə, Nizami küçəsi, Targov küçəsində keçən, hərdən oxucular yaxınlaşır, deyir, Nazik, mən o kitabı hardan almaq olar? Deyir, 40 il keçib, o hardan almaq olar? O təkrar nəşr olunmayıb, amma internetdə var, oxuyun. Orada bilirsiniz, sosial partlayış oldu o zaman. 70-ci illərdir. Yəni, Sovet dövrünün ən kəskin vaxtıdır. Sovet dövrünün, necə deyərlər, qılıncının sağı da, solu da kesirdi. Və o zaman möcüzə nəticəsində çıxdı, hamı oxudu. Özü də böyük sayla çıxdı. Moskvada ondan da çox. Moskvada deyəsən 100 min çıxdı. Və orada əlbəttə o partiya funksionerləri, Komunist Partiyasını, onlar o dəqiqə ona reaksiya verdilər ki, elə şey olar, Azərbaycanda rüşvət var. Allah eləməsin, nədə arşısın. Azərbaycanda erotika var. Bu cəmaat necə, əhali ildırım sürəti ilə çoxalır, amma Azərbaycanda erotika yoxdur. Azərbaycanda nə bilim, nə var, nə Azərbaycanda kriminal var. Hamısı başladı tənqid eləmək. O yüzden çox yuxarıdan, Mərkəzi Komitədən. O zaman Yazıçılar İttifaqının sədri İmran Qasımovdur. Mən gəldim İmran mən deməli o partlayışdan sonra bir tərəfdən deməli müsbətdir. Çünki o kitabdan sonra mən hər tərəfə dəvət edirlər oxucu konfranslarına. Amma burada o ilə belə kitablarımı tematik planlardan, nəşriyyatlardan çıxarırdılar. Jurnallarda çap eləmirdilər, qəzetlərdə çap eləmirdilər ki, hətta o zaman çox belə dəbdə olan söz idi, dissident. Yəni, dissident damğasını qoysalar, sən hesab elə ki, kitabın bağlandı. O, deməli, çox təhlükəli şeydir. Amma məncə axı bu gözəldir, yox. Saray yazıçısı olmaqdansa, dissident yazıçı olmaq daha gözəldir. Oh, nə gözəl. Kitabı bağlanmış yazıcı. Yox, əlbəttə, ola bilər, əlbəttə, seçim elədir.
saray yazıcı mən heç vaxt olmamışam. Amma dissident də o zaman çox təhlükəli idi. Və mən ona dedim ki, İmran müəllim, mən yarın çıxıb gedirəm, təzə qayıtmışam Moskvadan 2-3 ildir. Orada mənə institutda mən təcrübə keçirdim, çox samballı bir jurnalda, Oktyabr jurnalında. Orada mənə saxlamaq istəyirdilər. Mən dedim, İmran müəllim, mən yarın gedərəm Moskvaya, çünki burada mənə nəfəs almağı qoymurlar. O mənə dedi, tələsmə. Yaxşı, tələsmədim. Getdim, oturdum evdə, başladım, yəni, davam elədim işlərimə. Bir 2-3 həftə üstündən keçdi, o mənə zəng elədi, çağırdı, tez getdim. Deyir, indi, o cümlə indiyəcək yadımda, deyir, indi rahat nəfəs ala bilərsən. Deyirəm, nə olur? Deyir, Heydər Əliyev sənin kitabı oxudu, tanış oldu. Əlbəttə, Heydər Əliyev onda, arada o qədər vaxtı ki, hər hamının kitabını oxusun, tanış oldu. Mən də indiyəcəm, mən o fikirdəyəm ki, həmin İmran Qasımov Heydər Əliyevə məruzə eləyib. Və kitabı elə işıqlı tərəfdən ona elə danışıb. Və Heydər Əliyev deyir, bu neqativ hallar Respublikada var. O düz yazıb. Amma biz bunların hamısının öhdəsindən gəlirik və gələcəyik. O ilə də, birisi çox maraqlıdır. Bu ki, tənqidlər, hətta təhqirlər, hələ bir bıçaqla kesib atdılar bunların hamısını. O insanlar ki, o məmurlar ki, mənə təhqir edirdilər. O məmurlar sonra ki, mənə təhqir Onlar mənə zəng eləyirdilər, deyirdilər, nədir ki, sürücünü göndərirəm, o kitabı yaz, o kitabı mənə yaz, mənim adıma eləyirdim. Bax, sizə deyim, o milli təhlükəsizlikdə müzakirə olundu o kitab. Daxili İşlər Nazirliyində müzakirə olundu. Hətta Respublikanın qayı, deməli, nə var, nə var, orada mən bir qayı işçisini rüşvətxor kimi göstərdim. Orada da, və hamı deyirlər, bu böhtandır. Azərbaycanda rüşvət olar, Allah eləməsin, bu böhtandır. Həbsxanalar doluydu o zaman, amma kriminal yoxdur. Yəni, bu söhbətdən sonra, rəhmətli Heydər Əliyevdən, Ulu Öndərin sözündən sonra bunların hamısını qoydular bir qırağa və mən başladılar əldə gezdirmək. Mən də çox sevindim ki, davam eləyə bilərəm. Qaldım Bakıda və... Mən bu söhbətdən bir şey başa düşdüm ki, o zamanlar hətta qayıda da, məmurlar da hər kəs kitab oxuyurdu. Oxuyurdu, düz başa düşmüsünüz. Mənim isə sualım, siz bayaq belə bir ifadə işlətdiniz ki, istedadlı yazıcı lazım olsa, kriminal da yazar, lazım olsa bu mövzuda da. Ümumiyyətlə, mən düşünürəm ki, incəsənətlə məşğul olan insan böyük bir istedadı yoxdursa da, böyük əziyyət nəticəsində texniki həmin peşəyə yiyələnə bilər. Bu, fortepiano ifaçısı da ola bilər, saatlarla işləsə onun üzərində ən azından piyanino da çala biləcək. Bu, rəssam da ola bilər ki, rəsim çala biləcək. Bu, vokalist ola bilər ki, hansı ki, oxumağı öyrənəcək. Amma yazıçını texniki olaraq öyrətmək mümkündürmü, əgər onun belə bir istedadı yoxdursa? Əlbəttə, onun da texnikası vardır. Şübhəsiz, öyrətmək olar. Yazıçılıq. İndi yox, uzun illərdir mən mədəniyyət incəsənətdə dərs deyirəm və mən onları öyrədirəm də. Kinodramaturg olmağa öyrədirəm, ssenari yazmağa öyrədirəm. Öyrədmək olar, amma bilirsiniz, yenə haqlısınız, insanın, yəni peşəkarlıq və istedad ayrı şeydir. İstedad olan insanda, böyük istedadı malik olan insan deyil. Amma görürsən, peşəkar deyil və peşəkarlığını peşəkarlığa nifrət edir. Bilirsiniz, məncə eyni bir şeydir. Peşəkarlığın çünki... yaxşı mənası da var, pis mənası da var. Yazıçının öz mövzusu şübhəsiz var. Öz sevimli mövzusu var. Amma ona sifariş eləsələr ki, sən detektiv yazmalısın və yazar, əgər sifarişə fantezi yazmalısın, fantastika yazmalısın, onlar hamısı mümkündür. Mümkündür. Bilirsiniz, çox böyük də sir deyil. Yazıçılıq sənətinin sirrini sizə açım. Yazıçılıq sənətinin sirri canlı insandır. Yəni, o əsərin içində olan obrazdır. Bax, siz fikir verin. Böyük klassiklər niyə onların əsərləri uzun ömürlü olur? Niyə onların əsərləri yüz illərlə yaşayır? Çünki o əsərlərin içində Leyli Mecnun var. O əsərin içində Hacı Qara var. O əsərin içində Karamazov qardaşları var, idiot var, Knyaz Mışkin var və s. və ilaxır. Onlar canlı insandır. Yəqin ona görə də mənim sevdiyim bir yazıçı var, Haruki Murakami. O qəhrəmanları saxlayır, amma əsəri tamamilə dəyişir. Bax, siz, üzr istəyirəm, onu bir nümunə deyim.
Məsəl üçün detektiv janrı. Elə detektivlər var, o yumşaq üz qabı buraxırlar, qəzet kimi. Yəni nəqliyyatda oxuyursan, sonra çıxanda 1 dollardır da, 2 dollar doluyursan qəzet kimi atırsan zibil yeşiyinə. Elə kitablar var, onlar uzun ömürdür. 10 il, 30 il. Məsəl üçün siz mən elə düşünmürəm ki, Agatha Christie'nin kitablarını doluyasınız. Ya George Simenon'un kitablarını doluyasınız. Ya başka bir Hercule Poirot. Yani bilirsiniz yine niye göre? Çünkü o kitabların, o detektivin içinde canlı insanlar var. O insanlara kayıtmak çok maraqlıdır. Hatta bak detektiv çok keskin sürekli olur da adeten. Düzdü. Bildiniz de sürekli. Ne ihtiyacı var onun ikinci defa? O süjet mənə bilirsiniz şahmat partiyasını xatırlayır. Siz bir dəfə oynadınız, tarixə düşdü şahmatın tarixinə. İkinci dəfə heç kimə lazım deyil o resulkada elə də oynamaq. Düzdür? Detektivə də qayıtmaq ehtiyac yoxdur, əgər orada canlı insanlar yoxdur. Əgər Conan Doyle-un əsəri deyil. Natiq müəllim, bəzən ikinci dəfə, heç birinci dəfə görmədiyin hansısa anlara rast gəlmək olar. Və Natiq müəllim söylədi ki, canlı insanlar var kitabların içində və biz onlara geri qayıdırıq. Elə bizim də ekranların qarşısında canlı insanlar əyləşiblər ki, proqramımızı izləyirlər. Biz də hələlik ayrılaq ki, sonra yenidən geri qayıdaq, canlı insanlardan üsiyyətimizi davam edək. Beşinci element davam edir. Az sonra. Beşinci element davam edir, əziz tamaşaçılar və bugün bizim qonağımız Natiq müəllim Rəsulzadə. Xoş gördük sizi bir daha, ümidvarıq ki, bizimlə vaxt keçirtməkdən hələ də yorulmamısınız. Natiq müəllim, amma bir qədər sizin dincəlmək kimi şansınız olacaq. Çünki bu dəqiqə mənim bir testim var, çox sevdiyim rubrikalarımdan biridir. Bunu mən keçirdəcəm, suallar ünvanlayacağım. Birinci bu suallara mənim həmkarlarım və əziz dostlarım cavab verəcəklər. Siz ya onların variantını seçəcəksiniz, ya da ki, heç birini bəyənməyib. Öz variantınızı söyləyəcəksiniz. Başlayaq. Malik, zəhmət olmasa eynəyinizi çıxardın. Üzr istəyirəm. Ranar, zəhmət olmasa eynəyinizi mənə verin. Niyə? Belə. Təşəkkürlər. Niyə bilmir, niyə? Baxım, yaraşır sənə bu eynəyə. Mən bu eynəyi artıq tapmışdım. Diqqətsizliyinizdən belə pərişan oldum. Bu eynə yalnız gözəl insanlara yaraşır. Susmaq gözəlliyi alamətidir, əziz tamaşaçılar. Gəlin, davam eləyək. Natiq Rəsulzadənin uşaqlıqda ən böyük arzusu nə olub? Ranar? Yazıcı olmaq. Hüsniyə? Futbol oynamaq. Malik? Qızıl qələmi olsun. Natiq müəllim? Yox, uşaqlıqda mən düşünmürdüm yazıcı olmaq. Səyahətə çıxmaq, gezmək çox sevirdim. Heç birimiz udmadıq. Dünya görmək istəyirdim. Bizim dövrdə o qədər asandı ki bu iş, ona görə çağımıza gəlmədi. Bəli, bəli. Bəs mənim atam deyil, heyf deyildi sovet vaxtında. Ora gedirdik, bura gəzirdik. Slavotka gedirdilər. Düzdür. Su içməyə. Yəni, Sovet İttifaqını gezmək olurdu. O, öz də qəpi quruşa. Amma o zaman mən çox istərdim uşaqlıqda. 10, 11, 12 yaşım var. İstədiniz və arzularımızın hamısı yerinə getirdik. Sonra illər keçəndən sonra. Elə illər keçməliydi. Bu uşaqlıq dövrüydü, böyüdüz və arzularınız yerinə getirdik. İstəyiniz var deyəsiniz. Onda ki uşaqlar arzu eləyin, onlar yerinə getirdik. Tamam eləyirik. Natiq Rəsulzadənin nəyə fobiyası var? Malik? Elektron, internet elektron kitablardır. Yox, İngilizdən çox satılan yazıçılardan biridir. Necə elə şey ola bilər? Bəli. Dəyişmək olmaz variant. Hüsniyə? Suda boğulub batmaq. Jostoka. Ya, üzə bilirəm. Bəri başdan deyil. Kitab oxunmayan adamlara qarşı. Fobiyası var. Bəli. Natiq müəllim? Açıq heç düşünməmişəm bu barədə. Amma yaxın ki, çox insanlar olan bir məkanda mən qalmaq istəmirəm. Sevmirsiniz. Sevmirəm. Çox təkli, tənhalığı sevirəm. Kəmilində başa çıxdım, mən niyə təkliyi sevirəm? Mən sənin təkliyə qarşı başqa fikirlərim var, amma özümlə bağlı mən qəribə bir düşüncəyə daldım. Mən bugün nəyə qədər əmin edim ki, mən yaradıcı insanım. Amma mən axı insanların arasında olmağı çox sevirəm. Yaradıcılığın sıfır dərəcəsindədir. Mən demirəm, yaradıcı insan
mütləq mənim kimi olmalıdır. Yazıcı insanın milyon növləri var. Hə, mənim növüm fərqlidir. Kəmalə xanım bu. Sən nadir tapırdın sadəcə. Sənin növündən yoxdur. Və mən davam edirəm. Bunu bir özümə qarşı iltifat kimi qəbul edirəm Ranar bəydən. Natiq Rəsulzadə insanların xarici görünüşündə ilk növbədə nəyə fikir verir? Maraqlı sual. Hüsniyə. Gözlərə çox. Çünki axı o qəlbin aynasıdır. R. Malik. Üz ifadəsində olan qırışlara. Buyurun Ranar bəy. Məncə xarici görünüş olmasa da bəlkə biraz Kəmilə xanım sizin sualınızın qaydasını biraz pozum. Kəmilə Kəmilə Banila Kabayeva. Bəli Ranar bəy. Və söyləyim ki, Natiq bəy insanların nitkində sözlərin bir-birinə o quraşdırılması var. Bax ona fikir verir. Sual elə quruldu ki, ora nitq daxil olmur. Xarici görünüş. Yəni, xarici görünüş. Hə, Ranar, gördün. Yəni, bu belə... bu gözlər yaxşı dediniz. O gözlər, baxışlar. Yəni, gözdən çox elə, gözlərdən çox şey bilmək olur. Amma gözlər də çox şeyi gizlədə bilirlər. Ona görə çox fikir verməyin. Amma bilirsiniz, mən niyə fikir verərdim və verirəm. İnsan qiyməyindən daha çox kişilərə ünvanlanıb mənim sözüm. Çünki mən dəbə riayət eləyən mənə elə gəlir ki, elə çox dərin şəxsiyyət deyir. Mən həmişə underground, bilirsiniz? Əksinə. O, siz bizim adamımız əksinə. Yəni, əgər mən Moskvada oxuyanda, onda çox dəbdə idi, kişilər bakimbard bıraxırdılar. Kim belə şalvarlar, cins şalvarlar, bakimbard, saçlar da uzun. Mən də bir arada elə gezirdim. Sonra nəsə cavan idim, mən tələbə idim. Sonra getdim başımı qıxdırdım. Xoşuma gəlmir. Mən hər şeyə əksinə. Bu belə yaxşı söz var. Təəssüflə olsun müəllif yadımdan çıxdı deyir. Əgər sənə miləmil kağız veriblər, əksinə yaz. Və mən həmişə həyatda bütün hərəkətlərimi çalışıram ki, o insanlar ümumi səpkidə olmasın. O biraz daraqdırıcıdır mənim üçün. Yeni şeylər olsun. Əla. Əla. Gəlin davam edək. Həm fikrim var, hə? Həm fikrim Bəli, mən razıyam. Çox gözəl. Natiq Rəsulzadə. Öldü var, döndü yoxdur. Qatıqa da qarı deyəcək. Amma sən dediyin olmaz. Natiq müəllimlə söhbət eləmək verişdə o qədər xoş idi ki, amma mənim bugün özümə açdığım bir tərəf və belə şuuraltı hiss edirdim ki, yox, mən nəsə Natiq müəllim xoşuma gəlir, amma başa düşə bilmirəm də nədir, baxı, tuta bilmirdim. Sonda başa düşdüm. Sən demə, Natiq müəllim də underground bir insandır. Ona görə ruhən biz çox yaxınıq. Ona görə, bax, o belə ruhən qohumuq yəqin deyənə Natiq müəllimlə bugün bir verişdə olmaq ayrı bir ləzzət verdi. Natiq Rəsulzadə hansı tipli insanları sevmir? Malik? Hansı tipli insanları? O insanları ki, onlar çalışırlar öz baxışları ilə adamı aldatsınlar. Afirist oğlanlar. Düşünüyə. İndi mən də afirist deyəcəm. Primitiv, dayaz düşüncəli, kitab oxumayan bəlkəm də adamlardan. Ranar? Yumur hissinə malik olmayan insanlar. Bravo! Yaxşı deyilir. Yaxşı deyilir. Bravo, sənə 5-də Natiq müəllim. Düzdür, razıyam Ranar'dan və hamızla razıyam. Bilirsiniz, insan çox mürəkkəb bir məxluqdur. Yəni, o bir günün ərzində dəyişə bilərsin. Bilirsiniz, insanın içində çox şeylər var. Və davam edək. Natiq Rəsulzadə Bakının mayarı olsaydı, ilk növbədə nə edərdi? Ranar? Qədimi abidələri və küçələri sökməzdi. Yeni binalar üçün yeni ərazilərdə tikintilər aparardı. Hüsniyə? Yeni Bakı salardı. Malik? Məncə bütün mənasız masaj salonlarıdır, gecə klublarıdır. Sən də olan hamısını bilirsən. Hamısını bağlayıb onların yerinə kitabxana açardı. Müasir kitabxana. Gecələr də cəmaat masaj əvəzi gedirdi kitabxanaya, hə? O artıq başqa bir verilişin mövzusudur. Nə Natiq müəllim? Çox çətin sualdır. Bilirsiniz, mən Bakılıyam. Qatı Bakılı necə deyərlər? Bakını çox sevirəm.
Ona görə bu çox çətin sualdır mənim üçün. Mən nəyi dəyişərdiniz, yəni? Mən element olaraq dəyişərdiniz deyəndə yeni binalar lazım olan yerdə tikdirərdim. Amma onlar elə yəni mütəxəssislə əlbəttə o memarlarla danışma. Deməli elə yerlərdə tikilir, adam mətəl qalır. Çünki Allah elə məsələn orada bir zəlzələ oldu. O ev məsafə bir göydərənlə o birisi göydərənin arasında 20-30 metr məsafə var. Yəni onları nəzərə alardım. Hı-hı. Amma o ki qaldı, deməli masaj salonlarını hamısı bu zamanın hökmüdür. Onu mümkündür. Müəyyən mənada mənə gəlir ki, Ranar bu sualın qalibi oldu. Və davam edir. Natiq Rəsulzadənin ən böyük nailiyyəti hansıdır? Ranar. Xalq qarşısında özünü hörmətli bir insan kimi tanıtdığına görə. Heç niyə? Ən böyük nailiyyəti Natiq müəllimin oxucularıdır. Hansı ki, yüzlərlə hesablanır bugün. Malik. Əgər Natiq müəllim bizim verilişimizin qonağı olduqsa, deməli bu böyük bir nailiyyətdir. Ay, Malik, mövsümün axırında. Əla cavab. Mənim üçün nailiyyətdir, sizin üçün. Təbii ki, bizim üçün. Şniyə. Amma o ilə belə mənim başqa nailiyyətlərim var ki, onlar, misal üçün, Ulu Öndər Heydər Əliyev mənə, o siz sadalovduğunuz Əməkdar İncisənət xadimi. Fəxri adı Heydər Əliyev mənə verib. Deməli, Şöhrət orcini bizim hörmətli prezident İlham Əliyev mənə verib. Prezident təqaüdü və s. Mən onları da əlbəttə çox minnətdarım və onları da nailiyyət kimi qiymətləndirirəm. Natiq Rəsulzadənin ən pis cəhəti nədir? O qədər var. Niyə? Tapmayacaqsınız. Yəqin göylərdə çox uçur, belə deyək də, praqmatik insan olmaması. Malik? Gecələr yatmamağı. Ranar? Həddindən artıq özündən razıdır. Yox, yox, yox. O, dəqiq deyirəm sizə, 100% qəti düzdür. Çox insanlarla dil tapa bilmirəm. Çox insanları anlamıram. Anlamayan da mənim xarakterim də çox kəskindir. Çevirir, gedirəm. Bir də ona qayıtmıram. Əla, beləliklə biz artıq bildik Natiq müəllimin ən pis xasiyyətində cəhəti nədir. Və sonuncu sualımız uşaqlar. Natiq müəllim Rəsulzadə 5-ci elementə gələrkən nə düşünürdü Malik? Düşünürdü ki, görəsən orada əyləşən insanlar kitab oxuyur yoxsa yox? Niyə? Mənə bu sual çox çətindir. Belə deyim də, gəlibsə artıq yəqin ki, ən azından pis düşünmürdü. Pis düşünsəydi, gəlməzdi. Buralar. Yəqin ki, Natiq bəyin həyatda qonaq gedərkən, belə deyək ki, qarşılanma rayları var, tələbləri var, prinsipləri var və düşünürdü ki, görəsən, mən istədiyim kimi mənə layiq qarşılayacaqlar mı məni? Hətta. Natiq müəllim? 5-ci elementdə gələrkən mən fikirləşirdim. Burada mövzu ümumiyyətlə məhəbbət haqqında olacaq. Çünki 5-ci element mən o dərhal Luc Besson filminə yadıma düşdü, film yadıma düşdü. Orada 5-ci element məhəbbətdir. Mən onu düşündüm ki, 5-ci elementdə məhəbbət haqqında danışacağıq. Amma siz indiyəcə mənə o sualları vermədiniz. Biz erotikadan belə danışdıq. Haa, elədir. Sevdiyim məqam gəlir deyəsəmə. Və testimizin də qalibi artıq məlumdur Hüsniyə. Bugün testin qalibi oldu, Ranar, əfsuslar. Sən çox da qalib ola bilmədin bugün. Amma əsəbləşmə. Eynəyi zatən sizə qaytaracam. Çünki buralarımı da əzdi, nəsə narahatdır, pis göstərir. Olar, mən də eynəyimi taxım. Olar. Mən isə olar bir qalib kimi sualımı verim. Olar. Mənə maraqlıdır, Natiq müəllim. Siz oxumağı da çox sevirsiniz, yoxsa yazmağı? Məncə oxumağı. Məncə oxumağı, çünki əvvələ oxumağımın stajı qat-qat yazmağımın stajından çoxdur. Amma o zaman mənim yadımdadır, çox yaxşı yadımdadır. Anam Azərbaycan dilində, Rus dilində mənə nağıllar oxuyurdu. Əlbəttə, oxumağı mən ümumiyyətlə
Ömrü boyu mən 5 yaşından 6 yaşından sonra yeni yetmez çağında çox oxuyurdum. Çox oxuyurdum. O macara romanları o zaman çox Jules Verne, Louis Bussonnier. Louis Bussonnier misal üçün mən bağda o kitabı o qədər oxumuşam, oxumuşdum ki o əskiyə dönmüşdü. Yəni yenə qayıdıram ora çox canlı, maraqlı qəhrəmanlar vardı o romanın içində və macara da çox brilliantların oğruları, brilliant oğruları. Louis Bussonnier'in kitabı və hətta anam ərdən düşünürdü, qoy o kitabı bir yerə, bəs də o bir kitabı nə qədər oxuyarlar. O mənim üçün çox maraqlıdır. Və əlbəttə, hindiyəcə mən oxumağı yazmaqdan çox sevirəm. Yazanda olsun qələmlə, olsun kompüterdə sən barmaqların, əllərin o fikri ötə bilmir. Fikir gəlir, və bir gel kimi, külək kimi tez qaçır. Sən onu tutdun, deməli, onu yaza bildin, tutdun o fikri quyruğundan yaza bildin, fiksiyonu seləyə bildin, deməli, udmasan. Amma tuta bilmədin, o uçur və sonra qayıdır təbii ki. O qayıdır, amma tam başqa bir formada. Biraz, mənə elə gəlir, biraz köbut formada, köbut formada və sənə qanı eləmir. Bax, ona görə qayıdıram yenə, çünki mən çox əsərlərimdən axırıcan razı deyiləm. Ona görə o yazıçılıq belə məni darıxdırır. Elə ürəyimə yatdı ki, Natiq müəllim söyləyəndə ki, elmi kitablar əladır, onları bilmək, elmin arxasınca getmək gözəl bir nəticədir. Amma bədii ədəbiyyat oxumaq, bu, insanın daxilini gözəlləşdirir. Bu, insanın ruhunu qidalandırır, pərvazlandırır və tamamilə başqa bir aləmlərə aparır. Yazıçılıq da var. Bir dəfə demişdiniz, üzr istəyirəm, sözü kəsirəm. Buyurun. Bir dəfə demişdiniz ki, Allaha tam inanmağı, şübhəsiz inanmağı öyrənmək istəyirsiniz. Öyrəndinizmi? O çox mürəkkəb, çox dərin elmidir. Məncə, yox, öyrənməmişim. Allaha inanıram. Belə ümumi desək, Allaha inanıram. Yaxşı məqama toxundunuz, ona da iki cümlə mən deyim. Bizim ələxsus gənc, cavan yazıçılar elə bilir ki, yazıçılıq nədir? Öz daxili aləmini ələxsus şairlər açıb göstərmək. Mən də onları deyirəm, sizin daxili aləminiz heç kimə lazım deyil. Çünki ola bilər fəhlə, mühəndis, müəllim, nə bilim, həkim. Olan daxili aləmi ola bilər, yaradıcı şəxsiyyətdən, yazıçıdan qat-qat zəngindir. Amma onlar yaza bilmirlər. Sən daxili aləmi yazmaqla o bitmir, iş bitmir. Ədəbiyyatın, böyük incəsənətin hər növü olur olsun. Hədəfi, məqsədi odur ki, sən, Allahdan danışdıq, sən ağı qaradan ayırasan, gecəni gündüzdən ayırasan, suyu torpaqdan ayırasan, xeyri şərdən ayırasan. Və bu ən yüksək, ən böyük bir məqsəddir, hədəfdir. Yazanda elə yazmalısan ki, oxucu görsün, sən ona yol göstərirsən. Və bu pisdir, bu şər, bu xeyirdir, və bura get, bu yolla get. Çoxlu kitab oxumuş, Quranı oxumuşsunuz. Quranı oxumuşam, əlbəttə. Quranı, amma necə oxumuşam? Mən ərəb dilini bilmirdim. Amma Azərbaycan dilində oxumuşam. Rus dilində, məncə rus dilində tərcüməsi daha da... Boruq var, Elmir Qulivin çox gözəl tərcüməsi var. Yaxşı tərcüməsi. Amma bilirsiniz, Quran şeirdir də, qafiyyə şeirlə yazılıb. Onu, ümumiyyətlə, tərcümə eləmək Quranı, məncə deyərdim, qeyri-mümkündür. Adi bir əsəri tərcümə eləyəndə, əgər yüksək səviyyəli tərcümədir, bir 5-6% itki gəlir. O ki, qaldı Quran. Üç əsas kitabı var mənim həyatımda. Biri İncildir, biri Qurandır, biri də Cervantesdir, Don Quixot. Amma sonra fikirləşdim ki, biraz tələsmişəm. Çünki sevimli kitablarım bəlkə yüzlərlə, bəlkə minlərlə var. Bir 500 il ərzində təsəvvür edin, nə qədər gözəl, klasik yazı. Amma üç əsas kitab doğrudan da budur. Çünki o üç kitabı ömrü boyu oxumaq olar.
Və bir dənə də sualım var sizə. Natiq müəllim, siz elə rubrikanın ərzində söylədiniz ki, mən düşünürdüm ki, məhəbbət haqqında danışacağıq. Amma nədənsə məhəbbət haqqında heç bir cümlə söyləyir. Yox, istəyirik, çox istəyirik. Və mənə elə maraqlıdır sizin məhəbbət haqqında düşüncələriniz. Nəyi gözləyirdiniz ki, biz sizdən soruşaq məhəbbət haqqında və siz bizə məhəbbət haqqında nəyi ötürmək istəyərdiniz? Luc Besson filmində 5-ci element məhəbbət. Ona gəlin belə eləyək. Sizin üçün nədir məhəbbət? Mənim üçün çox böyük. Biz əslində məhəbbətsiz içində, qəlbində, ürəyində məhəbbət olmayan yazıçı mən düşünmürəm ki, o səviyyəli, istedadlı yazıçı ola bilər. Məhəbbət hissi sənə əlünlə o cümlələri, sözləri yazmalıdır. Məhəbbət hissi sənə məcbur eləməlidir o əsərləri. Amma özünüz də söylədiniz ki, yetərli qədər qəliz xasiyyətiniz olub gəncliyi dövründən. Kimi bəyənməmişsinizsə kəskin şəkildə bunu bildirmişsiniz və öz mövqeyinizi də o insanlara bildirmişsiniz. Belə kəskin xasiyyətlə məhəbbətinizi sevdiyiniz insanlara çatdırmağı bacarmışsınızmı? Necə düşünürsünüz? Çox gözəl sualdır. Çox dərin sualdır. Bacarmamışam. Yox. Bacarmamışam, amma içimdə o məhəbbət olub. Bax, o da çox konflikt bir vəziyyətdir. İnsan üçün o böyük məhəbbət içində gezdirən və o məhəbbət sənə bir peşəkar kimi, yazıcı kimi kömək eləyən, işləyəndə kömək eləyir. Amma sən kimisə sevirsən, ona elə açıq-aşkar deyə bilmirsən. Mən bilirsiniz, çox şübhə ilə yanaşam o insana ki, o ərafsız kişiləri ki, qadına deyir, çox sevirəm səni, mən elə sevirəm, dəhşət, sən mənim filan. Mən elə bilirəm, o sevgi olsa da bir müddət sonra o soyur, tez soyur. Amma içində danışmayanda adamın içində çox şey qalır. Çox qalır sanki. Çox şey qalır. O sözlərlə deməyəndə, sözlər adamı bilirsiniz necə, cılızlaşır, yorur. Yazanda mən görürəm də, qutardın əsəri bir boşluq yaranır, çox dəhşətli boşluq və o əsərə də qayıda bilmirsən ki, sən nöqtə qoymuşsan, deyirsən, yox, qayıtsam ömrü bu qəyə onu yazım, mən nöqtə qoymuşam, amma təzə əsər də yoxdur. Mən qəribə olsa da sizə deyim, hər dəfə mən yeni əsərə, yeni kitaba gələndə mən Allaha yalvarıram ki, mənə icazə ver ki, bu əsərlə özüm-özümü təcrübləndirim. Özüm-özümü. Çünki birinci oxucusu əsərin mənəm, müəllifdir. Birinci redaktori müəllifdir. Və sən maraqla yazanda, əsəri qutaranda və sonra onu maraqla oxunanda deməli alınıb. Deməli, sən də alınca öbürü oxucular da oxuyacaqdır. Deməli, bugün də bizim verilişimizi siz dediyiniz kimi əgər maraqla baxacaqlarsa, deməli veriş alındı. Və mən bir dənə də istəyirəm artıq bu mövzunu bitirmək üçün balaca bir dənə də haşiyədən çıxım, sonra sən xayişələrdən çıxıb tarmırsan da. Yox, yox. Siz özünüz söylədiniz ki, bəs məhəbbətlə ki, biz getdik, siz söylədiniz ki, əfsuslar olsun ki, məhəbbət isimi çatdıra bilməmişim, amma sonra özünüzə yenidən bəraət qazandırdınız ki, amma çox məhəbbət haqqında qışqıran insanları da sevməmişim. Bunu mən bir qadın kişi sevgisinə bağladım. Bəs övladlarınıza necə sevginizi çatdıra bildiniz mi? Şübhəsiz, şübhəsiz. Nevələrim var, mən onlarsız yaşaya bilmirəm. Mən həftədə bir dəfə iş olmasa görməsəm, olur, müxtəlifdir də, olur ki, Bakıda olmuram, işlər çox olur, bir də görsən 10 gün görmürəm, zəng eləyib mənə söylürlər ki, baba, nə şükərimsən, bizə sən beləsən, beləsən, mən də belə o təkan alıram olanın, deməli, kəskin sözlərindən ki, sevirəm əlbəttə, o təbii şeydir, uşaqlarımı sevirəm, nəvələrimi sevirəm, amma qadının məhəbbəti, nəzərdə tutmuşum. Onlara deyə bilirəm, onlara deyə bilirəm. Yenə də, bilirsiniz, o yaxşı bir ifadə var, süsü qıç, elə şeydən, mən elə danışa bilmirəm. Heç uşaqla da danışa bilmirəm. Deyirlər uşağa, 3 yaşında uşaqdır da, nəvəm, balaca nəvəm. Allah sağ olsun. Çox sağ olsun. Deyir ki, ay Allah, qurban olum sənə, mən o sözləri deyə bilmirəm. O sözləri ələxsus, oğlan uşağına heç deyə bilmirəm. Nə deyirsiniz baba-baba kimi məsəl üçün? Deyir, baba, mən ay can deyə bilmirəm. Deyirəm, bəli, nədir?
Nə var? Onu mən düşünürəm ki, Spartan o şeydə ruhunda böyüdürəm. Yəni böyüdürəm təbii ki, onun valideynləri böyüdür. Amma mən hərdən görəndə belə işte, pişim-pişimlə danışa bilmirəm uşaqla. Danışıram, sevirəm onu, çox sevirəm. Hara deyir, aparıram, nə deyir, alıram. Amma elə ki, ay sənə qurban olmaz, sən başıma dönəməz. Onlar bilirsiniz, hamısı boş-boş sözlərdir. Uşaq özü, uşaq bizdən ağıllıdır, o təbiətə yaxındır. Mən istəmirəm o bəlli olan sözləri təkrar edeyim. Amma uşaq, sən onunla necə rəftar edirsən elə, o duyur, o hiss edir ki, sən onu sevirsən. Qurban olsan tez oldu. Görək, bunun axırı nə olacaq? Mən öz istədiyim cavablarımı, ən azından suallarımı verdim, cavablarımı aldım. Amma bitmir, bitmir Malik, bizim hələ verilişimiz davam eləyir. Çünki gəldik, çatdıq verilişin əsas məqamına, o da Rənavın rubrikasına. İndi statın sonu rubrikası olacaq. Mən kəlməni başlayıram, siz bitirirsiniz və siz bitirəndən sonra bu sizin statınıza çevriləcək. Hazırsınız? Necə deyim? Ona hazır olmaq olmaz. Mən də ona... Əslində, mənim bugünkü rubrikam da bugün hazır deyil idi. Sadəcə siz Kamilə ilə tətətə söhbət eləyərkən mən bu sualları indi burada yazdım. Çünki düşündüm ki, necə ola bilər ki, bizim bugünkü qəhrəmanımız, qonağımız, 5-ci elementimiz yazıcı olsun və bu rubrika olmasın. Statın sonu olmaz, onda bu verilişdə. Onda əgər mən tətətə söhbətlə sənə yardım etdimsə, təşəkkürlərimi də qəbul etmək istərdim. Çox sağ ol. Yox, təşəkkürlərimi mənə qarşı. Təşəkkür edirəm. İcazə var? Var. Özümü tam xoşbəxt hiss etmək üçün? Yaxın adamların içində olmalıyım. Keçmişdən bugünə nə isə qaytarmaq imkanım olsaydı? Cavanlığımı qaytarardım. İnsanı uğursuzluğa gətirən səbəb? Düşünməyi bacarmamaq. Qarşılıqsız sevgini qarşılıqlı etmək üçün? Məncə o mümkün deyil. Sonradan peşman olmamaq üçün heç zaman özünüzə xəyanət eləməyin. Heç zaman inanmamışam ki dünyada, həyatda xalis mənfi insan ola. 50 il öncə düşünürdüm ki həyatda çox şeylər dəyişilməz qalacaq. Düşünürdüm ki, həyatda çox şeylər dəyişilməz qalacaq. Üstündən 50 il keçdi. İndi isə düşünürəm. Düşünürəm, çox şey dəyişib. Həyatım haqqında kitab yazılsaydı, kitabın adı? Çox primitiv olsa da, yəni, deyirlər kitabın adı, Rabochi variant. Mənim həyatım. Özü Hitlerin kitabına bənziyirəm. Amma ona baxmıyorum. Və sonda, Tanrı ilə üzbəüz qalsam, ilk verdiyim sual... Nə məqsədlə məni yaradmısan? Natiq Nəsulzadə. Təşəkkür edirik. Hədiyəmiz var sizə. Rubrikam bitdi. Bu isə sizə belə bir hədiyədir. Ağ çiçəyimdən sizə belə bir hədiyədir. Lütfən açın. Bu da 5-ci elementdən kitab. Açın, oxuyun. Açın, oxuyun. Çox sağ olun. Yaxşı edin. Mən əvvəl qorxdum ki, kitabdır. Çünki evdə kitab əlindən tərpəmək olur. Sonra gördüm o gül çiçək. Əla. Çox gözəl hədiyyədir. Təşəkkür edirik. Və bizim ənənəli sualımız var ki, düzdür, məncə bunu artıq siz cavab verdiniz, amma yenə də ənənədən çıxmayaq. Nədir sizin 5-ci elementiniz? Çox şey, çox şey. Mənim yaxınlarım, mənim doğmalarım. Və əlbəttə, bəlkə indi gördünüz, üçüncü yeri keçdi. Mənim peşəm, mənim yazıçılıq peşəm. O peşəm ki, 50 il, doğrudan da 50 ildən çox ona həsr eləmişəm. Çox istərdim o peşə, o mənim zəhmətim, mənim kitablarım, əsərlərim insanlara yaxşı, müsbət bir şey getirsin. Məhəbbət hissi onlarda, o insanlarda, ürəklərində çox olsun. Yenə də məhəbbət. Çox sağ olun. Bəyən Natiq Rəsulzadə bizim 5-ci elementin qonağı idi. Çox təşəkkür edirik ki, bizim təklifimizi qəbul etdiniz və bizlə bərabər oldunuz. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Təşəkkür edirik.
5-ci element Talk Show'sunun çəkilişlərində göstərilən köməyə görə 4 elementi efirə hazırlayan Nirrin Sağlamlıq və Gözəllik Mərkəzinə, xüsusən də stilist İkram Əliyev və vizajist Aykun Zakirovaya, Talk Show'nu daha zövqlü eləyən Sell Home mağazalar şəbəkəsinə, çəkilişimizdə göstərdiyi köməyə görə Əli və Nino kitab mağazalar şəbəkəsinə, studiyamızı təravətli güllərlə bəzəyən Ağ Çiçəyim güllər və hədiyyələr mağazasına, eləcə də informasiya dəstəyinə görə ATV AZ, Milli AZ, DAZ, Trend AZ və Primetime informasiya portallarına dərin minnətdarlığımızı bildiririk. Bir daha bütün şəxslərə və şirkətlərə təşəkkürümüzü bildiririk ki, 5-ci elementə dəstək olurlar və onların sayəsində 5-ci element artıq neçə mövsumdur ki, efirdədir. Bəli, bəli, bəli. Bugün çox maraqlı verilişimiz oldu. O qədər maraqlı və dolğun bir insan idi ki, Natiq müəllim. Həm də ki, əsas məsələ hansın ki, sən Kamilənin rubrikasında söylədin, gözəl yumor hissinə malik bir insan idi. Və həqiqətən də gözəl yumor hissinə malik olanlar daha dərin düşüncəli insanlar olurlar. Bunu da Natiq müəllim də bizə söylədi və bir daha yadımıza düşdü. Mənim üçün ən maraqlı məqam o idi ki, məhəbbət mövzusuna keçid aldığımız anda belə o yenidən məhəbbətin sanki çox səsi yenə də kitablardı, yenə də cümlələrdi, yenə də o uşaqlıqda sevdiyi qəhrəmanlardı. Bütün bu məqamlar mənim çox yadımda qalan məqamlardan oldu. Və bugünkü verilişdə mən elə gəlir ki, çox maraqlı məqamlara və anlara toxunmağı bacardıq. Sizinlə bir yerdə olmaqdan bir daha və yenidən çox şad idim, əzizlərim. Əminəm ki, siz də eyni hissləri yaşayırsınız dostlarımıza qarşı. Gələn həftə yenidən sizi görməyi çox istəyirəm. Məhəbbətinizi çox istəyirəm. Qoy bunu deyək sizə. Sizi də. Çox sağ olun. Sağ olun, hələlik. Mən ATV kanalda 5-ci element verilişinə bir neçə ildir. Deyəsən, elə bu verilişi yaranan vaxtından baxıram, izləyirəm. Və çox maraqlı verilişdir. Əvvələ veriliş özü çox maraqlıdır və siz dəvət elədiyiniz qonaqlar da çox maraqlıdır. Böyük həvəslə baxırdım və elə deyim, çox yüksək peşəkar səviyyəsində olan aparıcılar var. Onlar da öz çox maraqlı suallarını verir, çalışır ki, bu vaxt ərzində, bir saat, saat yarım ərzində o qonağın ən belə maraqlı faktlar onun həyatından, onun taleyindən aşkarlansın və o mövzuda danışsın. Mən minnətdaram aparıcılara ki, bu verilişin rejissoruna ki, məni bu verilişə dəvət ediblər və böyük məmnuniyyətlə bu verilişdə iştirak edirəm.